Salam xanım, sabahınız xeyir. Deməli, siz soruşan təzə gələn pastellərimiz bunlardır. İndi mən bunları bir-bir sizlər üçün video kimi göstərəcəm. Deməli, bax bu bir modelidir. Baxın, üstü belə vışıpka işləmədir, superdir. Ən son gələn modellərdir. Super cezli pastel dəstlərdir. Deməli, baxın, bu iki yastığı ucu çıxılıb prostinası dəst şəklindədir. Bax görürsüz belə vışıpka işləmə iləndir. Şəkilləri görsəndiyi kimi bir model. Bax məsəl üçün belə bir model var. Baxın bu model var. Bax görürsüz vışıpka işləməsi super. Sonra bax belə dantelli, küpürlü modellər varımızdır. Sonra bax burada qəşəng ürəkli model var. Baxın, yastıq üzləri qəşəng ürək, yorğancının üst hissəsi ürək. Baxın, ürək hamısı işləmədi. Bu modellər var. Sonra bax belə vışıpka ilə olan modellərimiz var. Görürsüz qıraqları qəşəng vışıpka. Sonra bax bu toxunma ilə olan modellərimiz var. Bax şəkildə birəbir görsəndiyi kimidir. Qutusu qablaşdırması da qəşəngdir, sırf türk malıdır, super görsənir. Sonra arxada baxın belə qəşəng cappuccino küpürlü olan model varımızdır. Baxın belə vışıpka işləmə ilə varımızdır. Bax görürsüz belə üst hissəsi qəşəng işləmədir. Bax bu ürəkli çox super görsənir. Hər tərəfi belə çiçəkli ürəklərləndir. Sonra bax belə fransız dantellə işləməli pastel dəstidir. Baxın bir modeli budur. Sonra bax belə bir modelimiz var ki, ətək hissəsi baxın, çuxolun ətək hissəsi də belə qəşəng valanlıdır. Yorğan üzünün yuxarı hissəsi qəşəng fransız dantelləndir. Bu dantel işləmə hissəsi yastıq üzərində də var. Baxın super şəkildə görsənir. Yastıq üzləri də valanlıdır. Sonra bu model də valanlı modeldir. Sadəcə bunda dantel fərqlidir. Baxın, bunda da yorğancının ətək hissəsi qəşəng danteldir, valanlıdır. Yorğancının yuxarı hissəsi danteldir. Yastıq üzləri qəşəng valanlıdır, dantellidir. Bax super görsənir. Baxın, bax bu pastellərə baxın, super görsənir.